de tezdi. Durma yat. Beşçi de gidi yat durarsın. Tuvalette sen. Kardeş, şeytana uyma, uyan. Rahatlar. Şeytana uyma, uyan. Hayda, geciktim eşi 100%. Değil, cevap ver. Denen ki özür istedim. Allah kestir seni, sen ne özür istedim. İndi cevap verirsen fazla yazak bunu. Yürelle iş var, görürsen. Ama yine de kız yok da yanında. Ben indi harda kızla tanış olmaya. Öyle yolda, yüreğin istediğin bir kıza yakınlaş, tanış ol. Burada ne var ki? Salam hanım, bak orada durdum size baktım, sizden çok hoşum geldi. Tanış olabiliriz. Ben tanımadığım olanlarla çölde tanış olmuram. Basarda tanış olursunuz. İndi zamane başkadır kardeşim, yakışsın internetten aktar. Bu ne diye Allah, hansı kıza yazarım bana blok edilir? Aha. Hah, biri yazdı. Salam. Ne yazın bunu görürsün? Ne yazın bunu? Çek gönder. Neyi? Alabaşı harap olup ne fikirlerde ağlama gelir? Yaz kanım, beğenirsiniz. Aha, yazır. Ürəyim, kadın değilim. 60 manata öz evində. Qardaş, indiki zamanədə qız tapmaq çox çətindir. Salamatı öz gözünün qabağında böyüyən olsun. Tez yaz sinif yoldaşlarına. Ayfə, salam, necə sən, nə var, nə yox? Çoxdan da danışmırdıq. Eynirsən? Hə, uşaqlarla oynayırsan. 3 tane uşağım var. Allah saxlasın. Günəyim, çoxdan da danışmırdıq, nə eynirsən? Onun səsçiyidir orada gəl. Məhkəmədə sən? Ha, boşanırsan. Heç bir şey, şimdi ol. Gəl, yadında deməkdə vaxtlarında səndən çox hoşum gəlir deyə. Ha. Axşam deyirsən, boşsansa görüşək. O yandakı qız nə deyir? Sevgiləndir? Başa düşdüm. Sağ ol. Valla gör nə gündəsən ki, qız sənə görə kişilərdən üz döndərir. Mən neynəmişəm axı? Hayda, bu benim kıza gönderdiğim ilk MMS olacak. Ne gönderim görəsən? Tek gönder. Neyi? Yoktu da kardeş, kız konkret yoktu. Ben neyine bilirim bak. Kardeş, belki gönle sevgimden buluşasın. Ben sana karşı çok pis hareketler görmüşüm. Başa düşürüm, boynumu alıram. Çok özür istedim senden. Ama bence hala da gez değil. Bizde ne sağlanabilir? Ben inanırım buna. Ben ikinci şans veririm. Yalvarırım. Yala, akşi. Başın kaçıp sen ne? Ver bu boyda ver. Biraz da geçe. Biraz da bir damcı da. Yala, sakla öyle böyle. Super. I made a mistake last night. Maybe I can make it right. Slide on closer, baby. We can talk about it. No need to be mad. Hate to see you sad. Yes, I know I'm crazy. Crazy about you. Crazy about your lips. Sağışlayın, siz parkovşik değilsiniz. Xana, ben parkovşik oxşuyuram. Ama böyle lazımsa tapa bilirim parkovşiki. I'm a flirt sometimes. I know I get drunk sometimes. Ev sabah tezden işte olmalıyım. Yoksa tezden görüşerdi. Doğrudan
Sen ne işin değiştirsen? Düzünü de. Ne vakte kadar gizleteceksin? Allah gül kimi kızı itiresen de ne büyük felse desen. Rafin. Ha? Ne iş değiştirsen? Allah bu ne suallardı? Ne? Mən dosta zənci seçirəm. Başa düşmədim. Mən auditoriyanın köməyini istəyirəm. Ayqa, telefon qoy qırağa da baş verdim. Gəlmişik 5-10 dəqiqə söhbət edirik. Söhbət edirsən, mən nə söhbət edirsən də söhbət edə. Bilirsən, mən səndən gizlədirdim. Əslində, mən... Sən? Mən? Sən? Mən? Sən? Mən icra hakimiyyətində işləyirəm. İcra hakimiyyətində nə vəzifəsində? Belə yüksək vəzifə deyil, amma... Aynı yol. Bara bas. Karyerada yüksəliş var. Perspektivli işdir. Dünən qaz 21 sürürdüm, bugün Land Rover. Sən nə işlə məşğulsan? Mən tələbəyəm. Diplom alacağım. Oxu, bala, oxu. Yaxşı olar. Yavaş-yavaş qalxaq istəyirsən. Sən də səhər işdə olmalısın. Gedək. Görəsən Mendeleyev cədvəlini Mendeleyev fikirləyib, yoxsa Newton? Bugünə qədər Ağqarında kiməsə lazım olub? Bill Gates saatda neçə min pul qazanır? Bill Gates tualetə gedir? Təbii ki gedir. Onda tualetdə olanda nə qədər pul qazanır? Görəsən akula döyər, yoxsa ayı? Barmaq suda niyə büzüşür? Başqa planetdə yaşayış var? Işığın sürəti nə qədərdir? Elektrik enerjisi olmasaydı, internet olardı? Görəsən internetdə necədən gəlin var? Ver. Ola, körsənə xəstə! Para ver, necə ver, maşın turbaya girdi, yala! Görəsən, Bill Gates tualetə gedir. Nə? Gedirsə, nə qədər pul qazar? Başa düşmədim, nə deyirsən? Ay, bağışla, mən çox yuxulayam. Sən necə olanları bəyənirsən? Mən? İdman eləyənləri. Kitab oxuyanları. Tolerant insanları daha çox sevirəm. Yaşasın geylər! Qardaş, sən nə danışırsın? Valla kişi demə başın qaçıb sənə, bu qədər də yoxdur, ala. Onda yaşasın lezbilər! Hə, baba olar. Yaxşıdır. Və sən necə qızları beğenirsən? Valla it olsun, pişik olsun. Səmim ol, qardaş. Sənin kimi? Bugünə görə çox sağ ol, bugün çox əyləndim. Çox evki dərslərim də başlayır. Doğrudan, yadımdan çıxı deyə soruşmasın, hansı necə oxuyursan? Mən Kanada'da oxuyuram, Betzel'da. Onda bu yay inşallah gələrsən də? Yox, əslində mənim atam Kanadalıdır. Mən özüm də orada vətəndaşıyam. Burada qardaşım toy üçün gəlmişdim. Bir də bilmirəm nə vaxt qayıdaram. Onda mən sənə bir şey etiraf eləməliyəm. Mən əslində Barkovçikam. Leyla?